Bu cür yerlər, bu cür evlər, bu cür şəraitlər. Bax, burada o qədər oynayırdım, o da pəyədir. Bu da yoldur, yol yox. Bizim qapıya yol girmir. Yol tanımız bağlanır. Bura doludur sapcasına. Biz burada ayı görmüşük. Qabaqda yuxarıda. Ona görə çox gedən bilə. Burada qarajın arxası var, arxa həyat. Gəlirəm. Bax, ocaq qayası. Ocaq qayası. Bu da evin arxası. Görürsən. Bu da qaracım. Bu da heç nə məni belədir. Keçim. Sabah olunca.